Vəkil Şəfiqə Nağıyeva ilə müğənnim Mənaf Ağayev arasında qalmaqal yaşanıb. Biqaz xəbər verir ki, vəkil ifaçının bahalı maşınını və bağ evini reklam etməkdə günahlandırıb. O, Ağayevi kasıblara kömək etməyə çağırıb. Qarşı tərəfin cavabı gecikməyib. Belə ki, o verilişə zəng edərək bu sözləri deyib. Artıq bir neçə gündür ki, kasıb ailələrə Ərzaq paylayıram. Şəfiqə xanımın nəzərinə çatdırım ki, özümü tanıyan gündəlik xeyriyyəçilik işləri ilə məşğul olmuşam. Psixoloq İlham Mirzəyev, müğənnif Fədayə Alətçinin həbsdə olarkən onların ailəsinə mən maddi və mənəvi dəstək olmuşam. Eyni zamanda nəslimin yarısı qaçqındır. Onlara mən kömək edirəm. Mən bunları bu vaxta qədər Heç yerdə deməmişəm kiməsə kömək etdiyimi göstərəndə deyirlər ki, özünü reklam edir. Qaldı ki, bahalı avtomobilimin və bağ evimin olması məsələsinə bunun kimə naidyatı var? Bunları heç kimin dedəsinin pulu ilə almamışam. Bağ evimdən əcəb edib çəkilişlər edirəm. Öz evimdir, kiminsə bağ evi deyil ki,